Prezident İlham Əliyev ADA Universitetində dünyanın aparıcı beyin mərkəzlərinin nümayəndələri ilə konfransda iştirak edib. Cənubi Qafqaza yeni baxış, münaqişədən sonra inkişaf və əməkdaşlıq adlı konfransa 15 ölkədən nümayəndə qatılıb. Konfransda münaqişə sonrası bölgədə yaranan yeni reallıq, üç tərəfli bəyanatlar və onların icrası, azad edilmiş ərazilərdə vəziyyət və digər məsələlər müzakirə olunub. Ukrayna əsilli Britaniyalı ekspert Teres Kuzio tədbirdən sonra Real TV-yə müsahibəsində prezidentin konfransda tamamilə səmimi olduğunu və müxtəlif məsələlərə aydınlıq gətirdiyini deyib. Mənim üçün ən maraqlısı Azərbaycanın müharibədən əvvəl və sonra Ermənistanla olan münasibəti, erməni xisləti, erməni milli kimliyi məsələsi idi. Ermənilərin müharibədə məğlubiyyəti onların təkcə hərbi təchizatı ilə bağlı deyil, həm də onların yaratdığı milli miflə bağlı idi. Prezidentin bunu anlaması çox maraqlıdır. Onlar özlərini Azərbaycandan daha güclü hesab edirdilər. Azərbaycanın döyüşməyəcəyini zənn edirdilər. Prezident onların müharibədə aldığı zədiyə, məğlubiyyəti qəbul etməmələrinə diqqət çəkdi. Bu amillər müharibədən sonra atılacaq növbəti addımları müəyyən edir. Sülhə nail olmağın, iqtisadi əməkdaşlığın aspektləridir. Prezident İlham Əliyev müharibənin başa çatdığını ifadə etdi. İndi isə müəyyən şəkildə sülh yaratmaq lazımdır. İqtisadi, enerji, nəqliyyat məsələlərinə gəlincə, bunlar daha çox Ermənistan üçün vacibdir. Azərbaycan Ermənistansız da keçinə bilər. Ermənistan Azərbaycanla müqayisədə çox kasıbdır. Kuzio Qarabağa atılan İskəndər M raketləri məsələsinə münasibətində bildirdi ki, Azərbaycan bu məsələdə beynəlxalq platformalarda, BMT-də ATƏT Minsk qrupu çərçivəsində öz səsini duyurmalıdır. Rusiya cavab verməlidir. Rusiya bu raketləri ixrac etmədiyini iddia edir və deməli, raketi atan odursa, bu onu göstərir ki, Fransa kimi Rusiyada, regiondakı məsələlərdə tərəf tutur. Azərbaycan Rusiyaya bildirməlidir ki, əgər ondan məsələ ilə əlaqədar cavab ala bilməsə, o halda sülhməramlı qüvvələri 5 illik missiyası başa çatdıqda Rusiya buradan çıxmalıdır. İnanmıram ki, Rusiya bunu etdiyini təsdiqləsin. Bu raketlərin kimisə tərəfindən atılması mümkün deyil. İskəndər raketini oğurlamaq mümkün ola bilməz. Kalaşnikov deyil ki, çantada gəzdirəsən. Kuzio ermənilərin Qarabağda törətdiyi dağıntıları müharibə cinayəti adlandırıb. Mən Ukraynanın şərqində də döyüş bölgəsində olmuşam. Hər iki bölgədə vəziyyət eynidir. Ukraynanın şərqindəki dağıntılar orada gedən müharibə ilə əlaqədardır. Lakin Ağdam və Qarabağın digər ərazilərində aşkar vandalizm əməlləri törədilib. Onlar bölgələri talan ediblər. Bir xristiyan olaraq, mənim üçün onların məzarlığı belə dağıtmaları çox çirkin hərəkətdir. Onlar qızıl diş tapmaq üçün meyitləri məzarlarından çıxarıblar. Xristiyanlığı qoyaq bir kənara. Bu cür əməlləri törədənlər özlərini din adamı hesab edə bilməzlər. Bu faktları ermənilərin qərbdəki lobbisinə qarşı çıxarmaq olar. Çünki dağıntılar göstərir ki, Ermənistan burada müharibə cinayətləri törədib. İsrailli münaqişəşünas Steven Klein konfransda daha çox mülki əhalinin bir-biri ilə təması məsələsinə dair prezidentin fikirlərinin ona maraqlı olduğunu dedi. Müharibədən sonra insanların hissləri hələ də çox qarışıqdır. Erməni cəmiyyəti təmaslara hazır deyil. Prezidentin bu məsələ ilə bağlı sözlərinin dəyəri onda idi ki, o məhz bizim, akademiklərin, beyin mərkəzi üzvlərinin bu problemlərlə bağlı müəyyən addımlar atmalı olduğumuzu dedi. Misal üçün, xüsusilə mən bir İsrailli olaraq tərəflər arasında müəyyən təması təşkil etmək üçün üçüncü bir şəxs ola bilərəm. Bu, bizə bir signaldır. Əgər təmasları yarada bilsək, barışıq məsələsində müəyyən yerə gəlmiş olarıq. Steven Klein'ın Qarabağa atılan raket məsələsindən münasibəti belə oldu. İskəndər məsələsi ilə bağlı nəsə demək hələ tezdir. Əlbəttə, çox narahat edicidir. Təfərrüatları araşdırmaq lazımdır. Bildiyim qədər ilə Azərbaycan artıq dəlil təqdim edib. Rusiya isə buna cavab vermir. Rusiyanı şəffaf olmağa çağırmaq ən yaxşı yoldur. Lakin bunun Rusiyaya qarşı nə dərəcə təsirli olacağını deyə bilmərəm. Malayziya aviareysinin Rusiya raketləri ilə vurulduğu artıq sübuta yetirilib. Gördüyünüz kimi müəyyən paralel aparmaq olur. Təəssüf edirəm. Lakin geosiyasi reallıq belədir. Qeyd edək ki, ekspertlər ötən gün özləri də Qarabağa ziyarət edib, regionda ermənilərin törətdiyi vandal əməlləri ilə yerində tanış olublar.